tədbirkarlıq fəaliyyətimizi başlaşımız üçün hakimlikdə müraciət edəyimiz bina məsələsi boyçəlidir. Bu məsələdə nöl qiymətdə investisiya şərtləri boyçəlidir. Mənə binamız əcər edilgən. Bu məsələmiz xalq oldu. Kərxanamız, Qoşköpür Teks MCC kərxanamız fəaliyyətimizi 28 bilən başlayacağımız. Hazırda 262'den artık işçi işlemekte kerhanamızda. Yine de işçiler sahanda aşırır rejelerimiz var. Kerhanamızda hazır. Gastrom alçalar, vafelini safetçeler, pastelini bölüler, kuhunlu naborlar ve hakezat türdeki mahsulatla işler çıkarmakta. Hazırda işler çıkarırken mahsulatlarımız içki bazar ve eksportke yöneltilgen. Eksport bu içerli. İstihbarat boyunca Rusya devletleri, Ukrayna, Moldova devletleri bilen şartnama kılışı erişilgen ve eksport bölüyor.